Salam, sabahınız xeyir olsun. Ekran karşısında eləşən hər kəsi salamlayırıq və qarşıdan gələn bayramlarını təbrik edirik. Bəli, bildiyiniz kimi ölkədə Novruz bayramı ilə əlaqədar olaraq 25-26 mart tarixləri də daxil olmaqla bir həftəlik tətil elan olunub və bununla görə də həm tələbələr, həm paytaxtda yaşayan rayon sakinləri, həm də istirahət üçün bölgələrimizə üst tutan şəxslər rayonlara yollanacaqlar və təbii ki, ən alternativ, ən münasib nəqliyyat vasitəsi isə təbii ki, avtobuslardır. Bununla əlaqədar olaraq Bakı Beynəlxalq Avtovağzal kompleksi gücləndirilmiş iş rejiminə keçib və bu proses necə tənzimlənəcək daha ətraflı Aynanın mətbuat xidməti Tural Orucov məlumat verəcək. Salam, sabahınız xeyir olsun. Bayramınız mübarək. Salam, çox sağ olun sizlə bahəm. Bütün tamaşaçılara salamlayıram və hər kəsin qarşıdan gələn bayram təbrik etmək istəyirəm. Bəli, siz vurğuladınız Bakı Beynəlxalq Avtovağzal kompleksi və nəinki Bakı Beynəlxalq Avtovağzal kompleksi, ümumiyyətlə respublika ərazisində fəaliyyət göstərən bütün vağzal və avtostansiyalar gücləndirilmiş iş rejimində fəaliyyət göstərib. Yerüstü Nəqliyyat Agentliyinin əməkdaşları Bakı Beynəlxalq Avtovağzal kompleksinə təhkim olunublar. Artıq bugündən, martın 18-dən güclendirilmiş iş rejimi başlayıb və artıq şənbə bazardan biz bura sərnişin axınını görürük, müşahidə edirik. Belə ki, mən statistik rəqəmləri sizə qeyd etmək istəyirəm. Şənbə günü 240 reys həyata keçirilib və 6700 sərnişin daşınıb. Ötən gün, bazar günü bu 232 reys həyata keçirilib və 6500 sərnişin daşınıb. Bu günləri ayın 18-də güclendirilmiş rejim başlayıb və bu rejim 26 mart tarixinə kimi davam edəcək, ya 26 daxil və ən çox tələbat olan istiqamətlər isə iki günün müşahidəsi onu göstərir ki, bu şimaldır və şimal-qərb bölgələridir ki, insanlarımız bayramlaşmağa, ailələrinə yanı üst tuturlar. Eyni zamanda qarşıdan bayram günləri gəlir və turizm bölgələrinə, turistik bölgələrə üst tutanların sayı çox olacaq. Bu yenə də şimal-qərb olacaq, şimal istiqaməti olacaq, cənub istiqaməti olacaq. Yəni yenə də qeyd edim ki, bu daha çox ailə bayramı olduğu üçün bütün istiqamətlərdə biz axın gözləyirik. Xətlərə əlbəttə ki, əlavə nəqliyyat vasitələri də cəlb olunacaq. Bir təxminən 150-yə yaxın əlavə nəqliyyat vasitəsi sərnişin daşımaya cəlb olunacaq. Biletlərimizə gəlincə biletlər həm avtokassalarda, avtovağzalların kassasında, eyni zamanda onlayn qaydada biletim.az portalı üzərindən də almaq mümkün olacaq. Və Tural müəllim, son dövrlər məhz biletim.az saytından və onlayn vasitədə bilet alanların sayı artıb. Bəli, elə mən onu qeyd etmək istəyirdim ki, statistik göstəricilər də onu göstərir ki, bizim sərnişinlər, bizim vətəndaşlar onlayn platformadan biletləri almağa üstünlük tuturlar. Belə ki, burada 48 istiqamət, 48 şəhər və rayona, 68 istiqamətə bilet almaq mümkündür. Onlayn qaydada burada 131 daşıyıcı da platformada var ki, 295 nəqliyyat vasitəsi ilə sərnişinlərimizə xidmət göstərir. Onlayn qaydada həm mobil cihazlar üzərindən Apple Store, həm Google Play-dən yüklə bilirlər onu. Rahat şəkildə biletlərini ala bilirlər. Gəlib piron nəzarətçisinə və yaxud da sürücüyə göstərirlər. Kassaya təmasa girmədən, bir şey eləmədən əyləşirlər salona və öz səfərlərini reallaşdırırlar. İstədiyi yerlərdə seçə bilirlər. Əlbəttə ki, istədiyi yerləri seçə bilirlər, istədiyi istiqamətlərə gedə bilirlər. Qeyd etdiyim kimi 68 istiqamət var və rahat şəkildə gedə bilirlər. Yenə də avtovağzallar, kassalar fəaliyyət göstərir. Əlavə kassalar da əlbəttə ki, açılacaq. Sərnişin tələbatına uyğun olaraq qarşıdan hələlik 18-19-a iş günləridir. Növbəti qeyri-iş günləri isə biz daha çox sərnişin axını gözləyirik və əlbəttə ki, vağzal da buna hazırdır. Təşəkkür edirik. Yəni, sərnişinlər rahat şəkildə biletlərini ala biləcəklər, yəni heç bir çətinliklə üzləşməyəcəklər. Çətinlik üzləşəndə bizim əməkdaşlarımız ərazidə fəaliyyət göstərirlər, istənilən halda kassada yaxınlaşa bilərlər, digər sərnişinlərimizə də rahat şəkildə xidmət göstəriləcək, buna hər kəs əmin ola bilər. Təşəkkür edirik, minnətdarıq. Bizdən bu qədər, bir daha qarşıdan gələn bayramınızı təbrik edirik.